Əziz izləyicilərimiz, bugün biz sizə Xırdalan şəhərində satışa çıxmış yeni bir mənzil təqdim edirik. Yeni tikili 6 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Bina tam yaşayışlıdır, suyu, qazı, işığı var. Mənzil təmirdən yeri çıxıb və təmirdən sonra mənzildə yaşayış olmayıb. Çox gözəl təmir olunub, kombi xətləri çəkilib, qaz verilib. Bina tam yaşayışlıdır. Bir otaqdan iki otağa düzəlmə ümumi sahəsi 48 kvadrat yarım olan bir mənzildir. Qiymət də çox münasibdir yataq otağımız. Yataq otağının qarşısında balkondur. Burada isə mətbəx yığılıb. Belə bir mətbəximiz var, giriş hissədə yığılıb. Mətlaq olan hissələr isti döşəmədir. Və sanitar qovşağımız. 57.500 manatla satışa çıxıb. Sənəd şirkət daxili müqavilədir, notariat kontorunda alıqsat qorunur. Mənzil haqqında dolğun məlumat almaq üçün elanın altında profildə nömrələrimiz yerləşdiriləcək, zəng vurub məlumat ala bilərsiniz. Bir daha xatırladıram, yeni tikili 6 mərtəbəli binanın 3-cü mərtəbəsi, ümumi sahəsi 48 kvadrat yarım, qiymət 57.500 manat. Bugünə bu qədər, sağ olun.